Davam edirik. Asan xidmət indeksi üzrə 2018-2019-cu il qiymətləndirmə nəticələrinə dair təqdimat keçirilib. Vətəndaşlara xidmət və sosial innovasiyalar agentliyi və ADA Universitetinin birgə təşkilatçılığı ilə keçirilən təqdimat mərasimində müvafiq sahələrdə qiymətləndirmə nəticələri elan olunub. Nöqsan və çatışmazlıqlarla bağlı müzakirələr aparılıb. Qiymətləndirmənin keçirilməsində əsas məqsəd dövlət orqanları haqqında məlumatları vahid mənbədə toplamaq, xidmətlərin göstərilməsində təkrarçılıq aradan qaldırmaq və yeni növ xidmətlərin yaradılmasıdır. Hər il müxtəlif dövlət qurumlarının, eyni zamanda yerli icra hakimiyyəti orqanlarının xidmətləri qiymətləndirilir. Bu ildə 334-dən artıq xidmətin, müxtəlif mərkəzi icra hakimiyyəti orqanları tərəfindən, yerli icra hakimiyyəti orqanları tərəfindən həyata keçirilən xidmətlərin qiymətləndirilməsi həyata keçirilmişdir ki, bu qiymətləndirmələrin nəticəsində də həmin qurumlarda Asan indeks meyarlarına uyğun olaraq xidmətlərin hansı səviyyədə keçirilməsi ilə bağlı nəticələr əldə edilmişdir. Bugün bu nəticələrin açıqlanması olacaqdır bu tədbir çərçivəsində və nəticələr açıqlandıqdan sonra Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin saytında da yerləşdiriləcəkdir.